sərxoş yolda nəqliyyat vasitəsini idarə edən sürücü saxladıq. Yəni təhlükəsizlik kəmərindən istifadə edən sürücü saxladıq. Yoxlama zamanı məlum oldu ki, sürücü sərxoş yolda nəqliyyat vasitəsini idarə edir. Saxladıqdan sonra sərxoşluğu məlum oldu. Məni, yəni mən ayaq sürücü çağırmışam. Mən maşın içində oturmuşdum, maşını qodlamışdım. Yəni ayaq sürücü çağırmışdım. Yəni o da gəlib sürəcək idi yəni maşın. Müəyyən ərazidə sürüb gəlib saxlayıb. Yox, mən ondan sonra görüntüləri də var. Yola yəni çıxmamışsınız. Yola çıxmamısınız, idarə edib gəlib bizi görəndən sonra saxlayıb sürücü. Bizi görəndən sonra saxlayıb və izah edib ki, mən sürməyəcəydim. Ayaq sürücü dəvət eləmişəm. Ayaq sürücü yaxınlaşıb o idarə edəcəyəm bildirdi. Kurgun kəsdi, bir şeydir. Nə məqsədlə görmüşsünüz? Sürət həddini pozduğuma görə, manevr qaydalarını pozduğuma görə. Etiraf edirsiniz bu eləmişsiniz? Düşünürəm ki, hə, tələsək sürürdüm, ola bilsin ki, eləmişəm. Yəni, ola bilsin ki, məncə eləmişəm, bəli. Daxil eləm ki. Sustalsın. Orada boş yer var, ona verdim.